Ölkə üzrə çimərliklərin açılmasına icazə verildikdən sonra Mingəçevir su anbarının ərazisində olan çimərliklərə də az sayda da olsa vətəndaşlar gəlir. Daha çox uşaqların sevimli məkanına çevrilən su hövzəsinə gələnlər qaydalara uyğun olaraq istirahət ediblər. Uzun müddət çimərliklərdən kənarda qalan yaşlı sakinlər də sevinclərini gizlədə bilməyiblər. Çoxdan gözləyirdik ki, Allahın ki, belə açılsın, heç olma gələk istirahatimiz eləyək. Əlaqda uşaqları nəzər alırıq. Sosial məsafə öz yerində, maska ilə gəlirlər, tuladıq zibil qabına. Sonra ayrı da hər şey öz qaydasındadır. Hamı sevinir, ona görə ki, yay aylardır, burada aran zonasıdır, güclü istilər oldu keçən aylarda. Mən özüm şahid oldum ki, cəmaat çox əziyyət çəkirdi. Rəyat edilib qoyulan qayda qanunlara. Çimərlik ərazisində insanların rahat dincəlməsi üçün işlər də aparılıb. Əraziyə qum tökülüb, soyunub geyinmə otaqları təmir olunub. Həmçinin həmin hissələrə dezinfeksiya edici məhlullar qoyulub. Ərazi mütəmadi olaraq dezinfeksiya olunur. Yay mövsümü ilə əlaqədar olaraq çimərlik zonasında aparılacaq işlərə dair tədbirlər planı tuturuq və həmin tədbirlər planına uyğun olaraq orada təmir, abadlıq işləri aparırıq. Bu məqsədlə biz həmin çimərliyə 80 kub metr qum tökmüşük. Bundan başqa çimərliyin ərazisində olan soyunu geyinmə otaqları təmir edilmiş. Qeyd edək ki, əvvəlki illərdə çimərlik ərazisində bu aylarda sıxlıq müşahidə olunurdu. Hazırda isə az sayda sakin qaydalara əməl etməklə bu çimərliklərdən istifadə edir.